Repertörlərin Azadlıq və Təhlükəsizlik İnstitutunda Gənclər Media Mərkəzi layihəsinin təqdimatı keçirilib. Layihənin rəhbəri RATİ direktoru Emin Hüseynov layihəni Danimarkadakı Beynəlxalq Mediaya Dəstək və IREX Azərbaycan Təşkilatının dəstəklədiyini deyib. Bu ictimai birlik medianın problem yaşadığı ölkələrdə yerli qurumlara dəstək verir. Gənclər Media Mərkəzi Gənclər Nə İstəyir prinsipi ilə fəaliyyət göstərəcək. Mərkəzin fəaliyyətə başlaması ölkədə vətəndaş jurnalistikasının inkişafına müsbət təsir edəcək. Burada təcrübə keçib formalaşan gənclər sonra peşəkar media qurumlarında fəaliyyət göstərə biləcəklər. Mərkəz müasir texniki avadanlıqlarla təchiz edilib. Bura gənclər üçün ictimai fəaliyyət və formalaşma məkanı olacaq. Gənclər efir mədəniyyətinə yiyələnə bilmələri üçün həftədə 2 dəfə yerli və xarici peşəkarlardan ustad dərsləri ala biləcəklər. Mərkəz üzvlərinin fəaliyyətini stimullaşdırmaq üçün müxtəlif müsabiqələrin keçirilməsi nəzərdə tutulur. Bizdə həmin mərkəzdə maraqlı bir məqam da o olacaq ki, müvafiq müsabiqələr keçirəcəyik. Ən yaxşı misal üçün ayda bir dəfə yaxud 2 dəfə ən yaxşı kontent hazırlayan insanlar müvafiq elə deyək prizlər alacaqlar bizdən və bu prizlər vasitəsilə siz müəyyən mənada o media kontentin hazırlamasında istifadə edə biləcəksiniz. Yəni müvafiq avadanlıqlar prizlər şəklində paylanacaq. Layihənin müddəti 6 aydır. Tədbirdə Azərbaycan Media Mərkəzinin rəhbəri Gülmarə Axundova və IREX təşkilatının nümayəndəsi media üzrə ekspert Ələsgər Məmmədli çıxış edərək vətəndaş jurnalistikasının məhz gənclərin səyi ilə daha da inkişaf edəcəyini qeyd ediblər. Mərkəzin fəaliyyətinə uğurlar arzulayıblar. Vətəndaş jurnalistikası zaman-zaman daha operativ hərəkət edəcək. Çünki profesional jurnalistlər hər yerdə yoxdurlar, amma vətəndaşlar hər bir hadisənin yanındadırlar. Bu baxımdan vətəndaş jurnalistikasının inkişafı çox sürətlə ümumiyyətlə informasiya bilikinin formalaşmasına təsir göstərir. Bu istiqamətdə ən çox vərdişləri olanlar isə gənclər. Çünki gənclər müasir texnologiyanın nəsil olduğu üçün onu çox sürətlə istifadə edə bilir, öyrənə bilir və onu tətbiq edə bilir. Daha sonra layihə icraçıları və layihədə iştirak edəcək gənclər mərkəzin fəaliyyətinə imkan verən texniki avadanlıqlara və hazırlanmış yeni studiyaya baxış keçiriblər. Biz bir şey başa düşürük və siz də başa düşməlisiniz ki, məsəl üçün, bir çox gənc, məsəl üçün, gəlmək istəyəcək bura.